İndi isə daha ətraflı Prezident İlham Əliyev paytaxtda Bakı KOB evinin açılışında iştirak edib. Azərbaycanın davamlı iqtisadi inkişafının təmin edilməsində sahibkarlığın, xüsusilə kiçik və orta biznesin rolunun artırılması Prezident İlham Əliyevin rəhbərliyi ilə həyata keçirilən sosial-iqtisadi siyasətin prioritet istiqamətlərindəndir. Ölkəmizdə özəl sektorun inkişafı sahəsində həyata keçirilən sistemli tədbirlərin davamı olaraq dövlət başçısının 2017-ci il 28 dekabr tarixli fərmanı ilə İqtisadiyyat Nazirliyi yanında kiçik və orta biznesin inkişafı agentliyi yaradılıb. KOBYE tərəfindən sahibkarlara informasiya, məsləhət, təlim-tədris, maraqların müdafiəsi, bazarlara və maliyyə resurslarına çıxışın yaxşılaşdırılması, dövlət və özəl qurumlarla əlaqələndirmə və digər istiqamətlərdə dəstək və xidmətlər göstərilir. Bu dəstək və xidmətlər KOBYE-nin ölkənin müxtəlif şəhər və rayonlarını əhatə edən geniş infrastruktur şəbəkəsi, KOB dostları, KOB inkişaf mərkəzləri və KOB evləri vasitəsilə həyata keçirilir. İstifadəyə verilən və sayca üçüncü olan Bakı KOB evi paytaxtın Nərmanov rayonunda yerləşir. Üç mərtəbədən ibarət binanın ilk iki mərtəbəsi sahibkarlara xidmət göstərilməsi, üçüncü mərtəbə isə işçi heyəti üçün nəzərdə tutulub. Bakı KOB evi gündəlik 5000 sahibkara xidmət göstərmək potensialına malikdir. Bundan əlavə binada yaradılmış görüş, təlim, startap, mediasiya otaqları və konferans zalı da sahibkarların xidmətində olacaq. Bakı KOB evində sahibkarlara 29 dövlət qurumu tərəfindən 150-dən çox, 20 özəl qurum tərəfindən isə 100-dən çox adda xidmət göstəriləcək. Sahibkarlar biznes fəaliyyəti üçün zəruri olan biznes qeydiyyatı, lisensiya və icazələrin alınması, biznes planının hazırlanması, güzəşli maliyyə vəsaitlərinə çıxış, vergi, kommunal xidmətlərə qoşulma, bank, sığorta və s. kimi məsələlərlə bağlı Bakı KOB evinə müraciət edə biləcəklər. Bakı KOB evində yaradılmış beynəlxalq ticarət, inkişaf və logistika zonasında gömrük və idxal-ixrac əməliyyatları ilə əlaqəli geniş spektrlı xidmətlər də təqdim ediləcək. Bakı KOB evi sahibkarlara göstərilən xidmət səviyyəsinin yaxşılaşdırılması, dövlət biznes və biznes-biznes xidmətlərinin optimallaşdırılması baxımından olduqca əlverişli mexanizmdir. Xidmətlərin bir məkanda toplanması vaxta və xərclərə qənaət, operativlik, KOB evlərinin əsas məziyyətləridir. KOB evləri sahibkarlara dövlət və biznes xidmətlərinin mərkəzləşdirilmiş qaydada təqdim edildiyi vahid məkandır. Burada xidmətlər operativlik, şəffaflıq, nəzakətlilik və rahatlıq prinsipləri əsasında həyata keçirilir.
evlərində sahibkarlara göstərilən xidmətlər biznesi planla, biznesə başla, biznesi işlət və biznesi inkişaf etdir olmaqla 4 proses üzrə aparılır və hər bir istiqamət üzrə sahibkarlara müxtəlif xidmətlər göstərilir. Hazırda fəaliyyətdə olan Xaçmaz və Yevlax KOB evlərində indiyə də sahibkarlara 170 mindən çox xidmət göstərilib ki, bu xidmətlərin 165 mindən çoxu dövlət biznes, 9 minə yaxını isə biznes xidmətləridir. Sahibkarların KOB evlərinin xidmətlərindən məmnunluq göstəricisi 98% təşkil edir. KOB evində həm dövlət qurumları, həm özəl şirkətlər xidmət göstərəcək sahibkarları, burada 29 dövlət qurumlarının xidməti fəaliyyət göstərəcək sahibkarlar üçün, burada əsasən ən böyük spektr İqtisadiyyat Nazirliyi və onun qurumları və Dövlət Gömrük Komitəsidir, yəni bütün xal ifraç əməliyyatları üzrə burada komitə xidmət göstərəcək sahibkarlar, həmçinin özəl şirkətlər, logistika şirkətləri, xüsusilə lisensiyaların verilməsi, sertifikatların verilməsi və xal ixrac əməliyyatında da onlar böyük spektrlar sahibkarlara xidmət göstərəcək. Və əlbəttə ki, banklar, hesab edirik ki, banklar da çox vacibdir və onlar xüsusilə kredit verməklə burada, yəni tam şöbə kimi olaraq fəaliyyət göstərəcək o bölümdə.